Görəsən onun başına nə gəlib? Bütün bunlar birazdan Dalğa TV-də gün ortasında hamınıza məlum olacaq. Bu cür gözəl göyçək qızlar qalıb burada. Karaleva mahnısına niyə görə axı o aktrisanı çəkdilər? Mən! Nəni çəkərdilər də ora? Samir! Karalevada nəyimiz əsi idi ki? Mən səhər bugündən aparıcıların Karalevası adını verirəm. Onun gözlərinə vurğun olmayan Azərbaycanda qız yoxdur məncə. Nə qızlar sənə bu qədər aşiqdilər? Valla, nə bilim? Nə biləsən? Nə bilim? Say istəmədim, amma eb yox. Sən mənim bütün ipotekamı, bütün kreditimi ödə. Heç nə istəmdim səninlə. İpotekamı ödəyim, adını nə qoyaq yaxsı, bunun adını nə qoyaq? Bunlar qapıdan qovursan, pəncərədən girirlər. Ay, nə istəyirsən, Şahin, nə istəyirsən qardaş bu cəmaatdan? Ay, sən, nə istəyirsən? Nə var ya? Bir görək, hansı həmkarını çimərlik geyimində təsəvvür eləmirsən? Özümü hansı kateqoriyada hiss edirsən? Sənin dövrümün Karalevası kimdir? Elə bir adam tanımıram. Özbəylərin arasında Karol kimdir? Özümdür, özüm. Gəl qalay canım gözüm, gəl gülüm səsim üzüm. Mənə sarı gəldi, yolala nələr düzüm. Gəl, gəl. Gül kimi? Bunun üstündə Allah bilir kim giydi. Hacı Nuran yiyib, hə, bunun üstün meyvələrini. Kimsə yiyidi meyvələ, hə, özü yiyib, yoxdur, tək elə o yiyisin. Tək meyvələrimizi elə Hacı Nuran yiyisin. Deyirəm ki, ən sevdiyim mahnıdır. Son günlər bu mahnını çox sevirəm. Amma mənə bir dənə məsələ aydın olmur heç cür. Bu cür gözəl göyçək qızlar qalıb burada. Karaleva mahnısına niyə görə axı o aktrisanı çəkdilər? Başa düşmürəm. Mən. Nəni çəkərdilər də ora? Samir. Karalevada nəyimiz əsi idi ki? Karolam da var orada. Lazım olsa Karolam da taxaram başıma. Olaram Karaleva. Hər qadın olsa Karalevadır. Elə mən də Karalevayım deyəm. Bugün ən sevdiyim iki dostumu dəvət eləmişəm. Və əslində elə bu Karaleva klipindəki o Karalevanı dəvət eləmişdim. Amma bilmirəm, indi gələ biləcək, yoxsa gələ bilməyəcək. Görəsən onun başına nə gəlib? Bütün bunlar birazdan Dalğa TV-də gün ortasında hamınıza məlum olacaq. Amma mən çayımı dəmləmişəm, çaylarımı yavaş-yavaş süzüm. Çünki mənim uşaqlıqdan bəri... Əslində, o deyil mənə həmiş o sözü ki, mən səni uşaqlıqdan bəri tanıyıram. Elə mən də onu uşaqlıqdan bəri tanıyıram. Özü onun gözlərinə görə tanıyıram onu. O da sosial şəbəkədə tanımışam, ha, biraz daha yaxından. Elə həyatda çox da yaxın olmasaq da, amma onun haqqında pis şeylər eşitməmişəm, yaxşı şeylər eşitmişəm. Hətta Xəzər TV-də bizim seriallarımıza da iştirak elədi. Hamısı çox yaxşı insanlardır, çox yaxşı dostlarımızdır. Onun gözlərinə vurğun olmayan Azərbaycanda qız yoxdur məncə, gəldi. Amma mən bir vurğun deyiləm, ha. Heç mənim tipim deyil, yəni. Açıq rəngli gözlü adamlar mənim tipim deyil. Yox. Ay, xoş gəldin, xoş gəldin. Doğrudan mənim tipim deyil. Doğrudan sən. Cövdət. Ay, Cövdət. Niyə qızlar sənə bu qədər aşiqdilər? Valla, nə bilim. Nə biləsən? Nə bilim. Yəni, bir dənə gözü var da, bir dənə gözü var da, güya ki, hə, nə olub? Heç bir şey.
Gel gör, biraz gəz qabağa, arxaya. Yaşlı tanıdırma məni, oturum. Ay siz kişilər. Ha, elə utancaqız ki. Elə utancaqsız, elə utancaqsız ki. Tüklərimiz biz oldu bana. Maşallah, maşallah. Qaralmısan? Ha. Bir qolun qaralıb. Ancaq qollarım qaralıb, bu tərəf ağdır. Çəkişlərdə olur, hə? Yəni yollarda. Cə, yollarda, çəkişlərdə. Sonra da deyirlər ki, gedib Bodruma dincəlməyə. Gəldim də, yetdim, gəldim. Yox. İçki inanmadınız. Kartlarımı ver. Bu nə kartıdır? Bunlar mənim fal kartlarımdır. Doğrudan desən. Əslində, qızlar gələndə fallarına baxıram. Hı-hı. Amma bugün istəsən sənin ayrıca fallarına bax, baxaram. Bax, bax, bax. Qəşək tort var. Qəşək çay var. Cövdət, ilk dəfədir evimə gəlmisən. Çay. Çay. Ya da su, adi su. Baş üstə. Baş üstə. Adi su, əziz qonşular. Əslində. Ya mən sənin çayı süm, hələ ki, suyun gələnə qədər. Sən bir şey deyim də. Bax, o gün nəyə əsəbləşdim. Baxdım, gördüm ki, Cövdətin şəkli var bizim serialımızın aktrisaları ilə, aktorları ilə. Düşündüm ki, onlar mənim evimə çox tez-tez gəlirlər. Aha. Bəs niyə görə səni gətirməyiblər özləri ilə? Amma sonra eşitdim ki, sən artıq onlarla deyilsən. Hə, indi daha öncə başqa aktrisalarınam. Başqa aktrisalarınamsam. Siz niyə bu qədər dəyişkən ruhlusuz? Siz aktorlar niyə bu qədər dəyişkənsiz? Çay istəmədim, amma ev yoxdur. Əvvəlcə çay. Su istəyirdim. O cür həməsən, sən çay dəmləmişəm. Tortumuz. Sadın ya baxsan. Tez, çox tez. Yox, çayı tezdən dəmləmişəm ki, şey olsun, belə tazə olsun da. Evi tezə götürmüsən? Hə, mən bina evini yaşam. Neçə kvadrat? Bura həyat evidir. Hə, həyat evidir. Yaxşı qonşularım var. Kimdir? Üzbəz qonşum var. Tarix Əliyev. Hə, əla. Tanırsan da yəqin. Əla, əla. Getmişəm, onlara da getmişəm. Onlara da getmişəm. Onlara da getmişəm. Nə gəzəyən adamsan sən. Onlara da qonaq gedib. O tərəfdə Aşıq Əli yaşayır. Tez-tez sazın götürür, gəlir bizə. Ya, oraya getməm. Əliyin tanıcaq imtihan seriyalında Əli. Əli, hə. Əli gitarası ilə sağ olsun, hər gün bizdədir. Gör kimdir? Elə bildin ki, sən tək olacaqsan. Elə bildim, təkəm bugün. Neyse. Onun mahnılarını sevirəm. Amma heç cür bağışlaya bilmirəm onu ki, Karaleva mahnısında niyə görə məni çəkməyib orada? Mənim Karalevada nə bir əskik tərəfim var ki, gedib o bir Karalevanı çəkib. Hmm. Nə bilim? Mənəm, indiyin Karalevası. O, vaxtın Karalevası idi. Valla, nə deyim? Пожелаем мы, машаллах.
все мы вам пожелаем иншаллах. Машалла, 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 молодых мы поздравляем иншаллах. Машалла, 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 счастья мы вам пожелаем иншаллах. Olmasın bizim inşallah. Maşallah, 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 maladık mı поздравляем inşallah. Maşallah, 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 счастья мы вам пожелаем inşallah. Maşallah, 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 maladık mı поздравляем inşallah. Maşallah, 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 счастья мы вам пожелаем inşallah. Toy məclisimizə başladıq. Və beləcə toya başladıq. Və beləcə mən sizi salamlayıram. Sizə xoş gəldin. Nə qədər giyimsən sən? Yox, bir salamlamayın. Ağabey Sultanov kimi giyimsən. Torpağı sanı yaşayam. Zümrüt xanım, necəsiniz? Yaxşıyam, sən necəsiniz? Nə gözəlsiniz. Sən də yaxşısan, xoşum gəldin. Serialı da intiqam, nə gözəl görsənirsən. Çox gözəlsən, həmişə kimi. Gözələm, ona görə bəyənmirsən məni. Səni bəyənməyən əslində, mən fikirləşirəm ki, ni Karalevada nə məskikdir ki? Bax, karonla balaca olsa da... Sən bir dənə söz deyim. Mən sənə bugündən aparıcıların Karalevası adını verirəm. Karaleva, nazivayu, sebiya Karaleva. Ağız, Nina Prava, Nina Leva, biz sebiya, Maya Karaleva. Yolumuz düzdür, haq yoludur. Yolumuz düzdür, haq yoludur. Mən... Əvvəla təşəkkür edirəm dəvətinə görə və inanıram ki, bu günlər mən fikirləşirəm ki, mən Cövdət qardaşımızla bu günləri... Ay, iki yaraşıqlı. Hə, kör nə istəyir, iki göz olsun. Sənə nə lazımdır? Biri sağda, biri solda olsun. Biri sağda, Aysa, biri sağda, biri sağda. Nayina hardadır? Nayina demək belə məsələ belədir ki, biz... Mən axşamdan inan səmimiyyətimə, biz... Hətta dedim ki, Rizvan, saat 11-də biz götürürük Nayina xanımı. Demək, bir də gördüm ki, səhər durmuşam, belə bir mesaj gəlib. Nayina ayağını əzib. Ayağını əzib və mən çox məyus oldum. Necə məyus oldun? Məyus. Göstər, baxın. Məyus oldum. Necə, baxın, baxın. Elə oldum, məyus. Məyus oldum belə, məyus oldum. Dedim, axı, bən... Zümrüt xanıma söz vermişəm, Nayina xanım. Siz niyə ayağınızı əzmişsiniz? Nayina bugün Karaleva obrazında gələcəkdir bura. Aha. Nayina bugün burada o Karaleva mahnısını bizə yaşadacaqdır. Amma yaxşı oldu. Sənə bax... Ürəyimdə qalmışdı. Bugünün bir dənə Karalevası var, o da sənsən. Və bütün mahnıları sənə itaf eləyəcəm. Nə danışırsan? Sənin üçün ifa eləyəcəm. Mənim üçün və həyat yoldaşın üçün. Onu da dinə. Hə, yaxşı da, yaxşı, yaxşı. Onu deməsən, gəl, bəlbəttə onun üçün də. Yox, onu mütləq deməsən. Onun üçün də, yaxşı. O boyda sənə köməkliyi eləyir, köməkliyi göstərir. Çox sağ olun. Var olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Doğrudan çox... Var olun, yox, var ol. Neçə dənə həyat yoldaşım var? Bir dənə həyat yoldaşım var da. Var ol, çox sağ ol. Var ol, təşəkkür edirəm. Otur, görək. Ay, Ali, sən bu gün rəfiqələrimi çağıram. Aralı qaldıq biraz belə, türkün misalı, aralı düşdük. Amma... Yaxşıdır, narahat olma. Amma ürəklərimiz yaxındır deyinə, özümü rahat hiss edirəm. Ürəklərimiz də oradan yaxın. Aa, çay süzmədim sənə, süzdüm axı çay. Valla, nə bilim. Süzdüm axı çay. Qar qabiliyyət gərək. Ay, Samir. Həcan. Nayina yoxdur, gəl biraz onun qiymətini eləyək də səndən. Eləyək də, eləyək də. Bu... Bir dəvənin yasu daşmağa çağırırlar ya da... Aa, Cövdət, o mənim şəklim deyə, qoy o... İnanırsan, gözümü çəkə bilmirəm. Gözü çəkə bilmirsən. Aa, canlı-canlı özüm buradayam. Neyin sən mənim şəklimə baxıb orada? Qoy on qırağa. Maşallah, verilişə gələnə kimi demək, bəlkə bir 5 stəkan çay içmişik.
Niyə? Gözləyənək. Qonaqlıqda deyirik. Varsa 2 dənə də kartoşka. Kartoşka da atacaq. Quzu kəsərəm sən. İstəyən keçin mətbəxə sənin üçün. Yox, sən çox sağ ol. İstəyirsən sənin üçün lap texnikoma gəlir. Torta baxa sən. O cür sənə torta hazırlamışam. Çox sağ ol. Əziz, mən doğrudan həm yay əhval ruhiyyəsi var. Ümumiyyətlə bu əhval ruhiyyəni tortda da yaratmışsan. Yəni ki, sezondur da bu günləri şirniyyat, mer meyvə. Əslində, mən hamam suyu ilə özümə dostuturam. Bu hədiyyətdə, yəni gəlir. Hacı Nuran öbürü tortumu yedi. Nə eləməksin? Bunu yedəm, mən. Yaxşı, bəy. Görürsünüz, nə qədər karaliyeva olur olsun, qadınların sözünə, bax belə, itayət eləyən adamlarsınız. Mən bir dənə söz deyim. Ümumiyyətlə, qadın dediyimiz məhfum ən birinci başda anadır. Bəli. Bacıdır. Həyat yoldaşıdır, sevgilidir, dostdur, yeri gələndə arxadır, dayaqdır, məsləhət verəndir. Amma karalevadır, ümumiyyətlə, əsl karalevadır. Qadınlar dünyanın idarə edən o karollardan tutmuş, şahlardan tutmuş, hər zaman xanım xeyr duasına, xanımın məsləhətinə əşəd ehtiyacı olub. Ona görə də qadını deyib keçmək lazım deyək. Qadınlar böyük qüvvədir. Bəli. Və mən buradan bütün xanımlara can sağlığı, analarımıza, bacılarımıza, əzizlərimizə can sağlığı arzu edirəm. Doğrudan... Eşidirəm səni. Xanım budur da. Bax, görürsən, bax, indi təsəvvürə gətirin ki, biz Cövdətlə ikimiz oturmuşuq burada. Nə söhbət eləyək? Söhbət deyək. Amma sən bir başqa bir rəng qatırsan. Yəni, xanımlar doğrudan... Mən evimə gəlmişsiniz də, niyə ikimiz tək gəlmişsiniz, onu da bilmirəm. Burası sizin evimizdir, hə? Niyə o? Kvartirantdır, yoxsa... Yox, özümündür. Almışsınız. Hə, kreditlə götürmüşəm. İnşallah verərsiniz. İnşallah. Bu Nadir Qafarzadə Maybell söz vermişdi, Maybellini göndərdi. Doğrudan, ay maşallah, sağ ol, sağ ol. Niyam xalça söz vermişdi, hələ də gəlib çıxmayıb. Sağ olsun, o da sağ olsun. O da sağ olsun. Kobra Pərviz o gün mən dedi ki, yarışdan sonra Roza Zərgəli ilə birləşib, o dedi, çempion olsam. Amma Rozanın boynuna qoyduq ki, ev kinoteatrı alsın, gətirsin, axşamda gəlin kinoya baxaq. Doğrudan, axşamda... Siz nə alacaqsın? Burada baxaq. Hə, sən nə alacaqsan mənə? Valla, mən Zümrüt xan, yəni o deyir ki, söz verməyi sevmirəm. O deyir, qulubumdan nə çıxsa onu alıb göndərəcəm, fikirləşəcəm. Görüm, yəni mən söz verib, sonra eləməyim, sonra deyəsən ki, söz verdi eləmək. Niyam sahibində nə dedir, bana indi? Nə niyyətlə, nə versən, Allah qəbul eləsin. Bəs ona görə, qulubumdan nə çıxsa, mən onu yaşayın. Sonra danışarıq da deyərsən ki, nə çatmır evimdə. Yaxşı. Sən mənim bütün ipotekamı, bütün kreditimi ödə. Heç nə istəmirəm səninlə. Yəni, ən hasat variant. Belə çox oldu, hələ bir. Bildiyim, ipotekamı ödəyim. Adını nə qoyaq yaxsı bunun? Adını nə qoyaq? Adını qoyaq ki, dostun, türklər demiş ki, bir qıyağı sana yani. Hə, o yaxşı, necə məsələ? Bana bir qıyaq yapar mısın? Mənim qıyaq, olur mu aşkım ya? Aktörlar. Hər dəfə bizə bura qonaq gələn aktörlar. Bugün bəxtindən tək sənə. Bizə bura aktör qonaqlar gələndə, inan mənə ki, divan birini yəni onlara ayırıram. Yerdə otururlar, nə bilim, balış atıb xalçanın üstündə otururlar. Yazıqlar, ancaq şikayət edirlər. Doğru. Axı, bu aktörlər niyə bu qədər şikayət edir? Bugün filmdən çox film var, serialdan çox serial var. Hamısı da maşallah görsənirsiniz, bilməm, qazana bilirsiniz, qazana bilmirsiniz. Amma ki, hamısında, baxmadı ilə də. Şikayət edəcəkdim, yan vermədim. İçimin səsidir bu. Sən mən oxuyursan, mən sən oxuyuram. Yəni, subaydı da. Yox. Evlisən. Yəni, mənim gözlərim daha gözəldir, əslində. Məncə də. İndi... Məncə də. Sən həyatda, əslində, ən böyük uduşun gözlərindir. Ya, elə deməzdim. Ya, elə deyərdim. Ya, bəh, türk oğlanları üçün... Türk aktorları üçün bizim qızdan ürəyə gedir. Ki, xayiş edin, romantikanı pozmayın da, biraz o musiqini verin. Söhbət romantik geçsin. Mən romantikanı Samirdən canlı-canlı istəyəmirəm ancaq. Ya, doğrudan bizim qızlar, məndən başqa, mən heç sevmirəm yəni. Kvanç Tatlıtuq üçün ürəkləri gedir, yəni sarı pıspısa bir adamdır da, yəni niyə ürəkləri gedir o üçün? Bax, balıca gözləri var, nasıl rəngi qəşəkdir? Bax. Maşallah yəni. Azərbaycanımızın bu cür oğlanları var. Bizdə söz var, deyir, vaxtında tutuzduran vaxtında tutuzdurub. Yəni, o Kıvanç dediyin qardaşımız da nə tər tutuzdurubsa. Necə tutuzdursunlar?
Bu tutuzdurmağını mən sənə yolunu yolağasını deyərəm. Yəni bu tutuzdurmaq uzmanlığı üzrə mən bu universitetdə bitirmişəm. Tutuzdurub Azərbaycanda necə tutuzdurubsa, indi maşallah Moskvanın toylarında tutuzdurmağa davam eləyir. Tutuzdura, tutuzdura gedir. Sən heç vaxt pis demirsən. Sən nə varsa düzü deyirsən. Moskvanın toylarında da tutuzdurub, Azərbaycanın toylarında da tutuzdurub. Yaxşı şilləni yaxşı vurmağı bacarır, yaxşı tutuzdurur. Və ona görə də bir dost məsləhəti olaraq, efirdə deməyəcəm, ona görə mən ancaq yaxınlarıma məsləhət verim, özüm bilirsən. Yudurdan Samir. Və məsləhətlərimə də... Yudurdan Samirin ancaq ən yaxınlarına çox yaxşı məsləhətləri olur. Onunla məsləhət verim. İnan ki, heç kim də peşmançılıq çəkmir. Mən peşman deyiləm məsələn. Doğrudan. Hələ ki. Allah heç kimi peşman eləməsin. Hələ ki, peşman deyirəm, Samir. Bir səniyə görə, insan həmişə həyatda mən düşünürəm ki, hər bir yaradanın yaradılışı yaratmaqda məqsədi odur ki, bir vəsiləsi var, səbəbi var. Mən də düşünürəm ki, biz bu həyata heç bir səbəbsiz yerə gəlməmişik. İnsanlar gərək insanlığa, topluma, yana, çevrəsinə faydası olsun. Və mən bunu doğrudan başa düşüb dərk eləyənlərdən biriyəm. Çox şükür ki, nə yaxşı ki, dərk eləmişəm. Cəmiyyətdə, yəni bir də görsün, nəsə söz deyirlər də, o fərqinə varmış ki, o sözü ilə insanlarda qıcıq yaradır və o, onların mənfi energetikasını özünə çəkir. Və mən də bunu dərk eləmişəm və başa düşmüşəm ki, mən yaxınlarıma, dostlarıma, məni sevənlərə ancaq... Heç qıcıq eləyən yoxdur. Hə? Heç sən qıcıq. Yox, belə anlam yoxdur. Mən də heç kim üçün ideal deyiləm. Məni sevən də olar. Amma orada... Cövrətin aktor dostları ona qıcıq olur. Amma faiz soxlu. Eşitmişəm, mən Cövrəti tərif eləyəndə məni necə... Yəni, sözləri ilə necə vurdularsa... Kimdir o? O adamların yanında artıdan. Yox, o bizə nədir? O çəkəməmə... O çəkəməməzlikdir. Çəkəməməzlik nədir? Çəkəməməzlik deyilə qıcıq qalmıyor. Privarivit eləyə bilmirlər. Qəbul eləyə bilmirlər. Başa düşürsən. O, insan xislətində olan egodur. O, insan ona görə ən böyükdir. Malicə insan gərək öz mənəviyyatını malicə eləsin. Yəni, həsət aparmaq özü böyükdir. Günahlardan biridir. Yəni ki, onda var məndən ya yoxdur. Ona görə... Sən içdi, çay içdi. Tər su gedir məndən. Kondisioner işləmir işdə. Yandıraq da kondisioner uşaqlar. Evdə kondisioner işıqlı yazır ya. Yox, kondisionerim də təzədir. Azıq işdədir. Kim gətir bunu? Babı sakit və fəlsəfi söhbətdən sonra biz reklamlara bir dənə gedək. Bunlar qafıdan qovursan, pəncərədən girirlər. Nə istəyirsən, Şahin? Nə istəyirsən qardaş bu cəmaatdan? Nə istəyirsən? Nə var ya? Nə görə hansı həmkarını çimərlik geyimində təsəvvür eləmirsən? Özümü hansı kateqoriyada hiss edirsən? Qurban olun, kişi-kişiyin də dalıca danışar. Bəlkə kitab az axıyırlar ona görə. Cövdət haqqında kimisə yandı, mən ki, kəmi yaxşı söz deyildi. Məni necə yedilərsə... Sən Allah kimiydin. Özünüzü aid eləməyin hər şeyi. Yox, bildiyim kimi bədbə. İkiniz də kompleksisiz, ikiniz də kaprisisiz əslində. Amma eyni cür olsa çox maraqsız olar, çox duzsuz olar. Sən özündən razısan, ha? Mən? Var elə bilər, biraz. Sən dəyişmirsən, niyə əməli başdı? Nə barədə? Cövdət, aktrisaların içində Karolyeva kimdir səncə? Elə bir adam tanımıram. Öz bəylərin arasında Karol kimdir? Özüdür. Bax, o aktorların gəlirindən giləylənir. Mən də səmimiyyətdən giləyləndirəm. Açılış da, verilişin ortasında çatmış o. Yox, açılış deyəndə ki, mən neyliyim? Sizin həyatınız çox qarışıqdır. Cövdət bəy. Bildiyin kimi. Yəni, dəhşət qarışıqdır. İnsan. İnsan. İnsan sözünün mənası unudandır. Samirin bədəninə ruh girib. Ruh girib. Çıxardı ruhu. Özümü tapmışam. Əvvəl mən deyirdim ki, Samir Piliyev hansı Samir? Ayı Samir. Elə bildim ki, sən ancaq ayı formasını da görə bilərəm. Şov məkanının. Demək olar ki, çox deməyəcəm də, bir 40% insanlar var ki, Samir Piliyevin adı gəndə ağızdan əyilir. Qafıdan qovursan, pəncərədən girirlər. Nə istəyirsən, Şahin? Nə istəyirsən qardaş bu cəmaatdan? Ayşəl, nə istəyirsən? Nə var ya? Nə görə hansı həmkarını çimərlik geyimində təsəvvür eləmirsən? Özümü hansı kateqoriyada hiss edirsən? Qurban olun, kişi-kişiyin də dalıca danışar. Bəlkə kitab az axıyırlar ona görə. Cövdət,
Cövdət haqqında kimisə yanında mən iki kəlmə yaxşı söz deyirdim. Məni necə yedilərsə? Sən Allah kimi idin. Özünüzü aid eləməyin hər şeyi. Yo, bildiğim kimi bəlbə. Kompleksisiz. İkiniz də kaprisisiz əslində. Amma eyni cür olsa çox maraqsız olar, çox duzsuz olar. Sən özündən razısan ha. Mən? Ha, var elə bilə biraz. Sən dəyişmisən, niyə əvvəli başdı? Nə var edə? Cövdət, aktrisaların içində Karaliova kimdir səncə? Elə bir adam tanımıram. Öz bəylərin arasında Karol kimdir? Özüm. Bax, o aktorların gəlirindən giləylənir. Mən də səmimiyyətdən giləylənirəm. Açılış da, verilişin ortasında çatmış o. Yo, açılış deyəndə ki, mən neyliyim? Sizin həyatınız çox qarışıqdır. Cövdət bəy. Bildiyin kimi. Yəni, dəhşət qarışıqdır. İnsan. İnsan. İnsan sözünün mənası unudandır. Samirin bədəninə ruh girib. Çıxardı ruhu. Özümü tapmışam. Əvvəl mən deyirdim ki, Samir Piliyev hansı Samir? Ayı Samir. Elə bildim ki, sən ancaq ayı formasında görə bilərəm. Şov məkanının, demək olar ki, çox deməyəcəm də, bir 40% insanlar var ki, Samir Piliyevin adı gəndə ağızdan əyilir.
Qışma, əsl qışmağımızdır, əslində. Qucaqlasan yetər deyəndə elə bir ömrəmcə qışdan söhbət gedə bilər. Cəman, mən istəyirəm Zülfiyə təşəkkür edeyim bu mahnıya görə. Çox gözəl mahnıdır bu. Zülfiyə, ürəyinə sağlıq, çox gözəl, çox gözəl doğrulamalıdır. Mən də bunu çox sevə-sevə. Çox qəribə bir şeydir ki, bu mahnı get-gedə sevilir, get-gedə sevilir. Mən fikirləşirəm ki, bunu elə adamlar deyir, nə olar qucaqlasan. Mahnı, hissi, duyğusu, ürəyə olan adamlar dinləməlidir. O çox vacibdir. Məsələn, Cövdət kimi adam mahnı dinləyib, heç cür yəni, hissi, duyğuya gələ bilməz. Niyə? Çünki aktorlar, yəni o hissi... aktorlar daha duyğusal olur, yəni, əslində. Çox davakar olur aktorlar. Son zamanlar aktorlar davakardılar. Aha, qızların gözü qızları götürmür. Oğlanlar belə bir-birlərinə əməli başı belə paxıllıqla baxırlar. Qurban olun, kişi-kişini də dalıca danışar. Bəlkə kitabaz axıyırlar ona görə. Ədə, deyən görmək, əlsəfinlə də. Kitab bəlkə az axıyırlar ona görə. Psixolog də elə bilər. Bu əzəl gündən bizdə belədir də, yəni. Yox, əzəl gündən, əvvəl elə olmayı baxır. İnansan elə olur. İşləyirdim də, işləmişəm. İnansan elə olur. Əvvəl bizim özümüzdən yaşca böyük müəllimələrimiz bizim həmişə ayağımızın altını qazmağa çalışırdılar. Amma Zümrüt, bir ney dövrdən belə olub, ha? Həmişə belə olub. Biri, yox, qəribə odur ki, kimsə qabaqda olub, kimsə fikirləşir ki, mən ondan gücləyəm. O, mən niyə dağdayam o qabaqdadır? Başa düşmür ki, qardaş, qismət talət deyilə bir şey var deyildi. Bugün o... O qabaqdadır demək layiqdir, haradadır. Kim haradadır? Olay, təmbəllər neynəsin? Aktorlar var, ancaq oturub var, şəkil paylaşmaqla məşğuldurlar. Qurban olun, axtarsan, bir dənə filmə ya çəkilmək, ya çəkilməyiblər. Amma özlərini elə bir qələmə verirlər ki, ya elə bir kaprizlə yaşayırlar ki. Nayina kaprizi yox idi. Nayina düzdür, Nayinadır. Nayina vaxtımızın, dövrümüzün, bizim zamanımızın ən yaxşı modeli idi. Yəni, bütün kliplər ancaq onu istəyirdi, bütün müğənilər onu istəyirdi. Bəli, bəli. Amma bugün bizim gənc aktorlarımız, o sosial şəbəkədə aktyor yazırlar ya adlarına, şəkillərin adlarına. Model aktyor. Model aktyor, ay sağ ol. Yəni, çox qəribə haldı ki, bəyəm onu deyilmi, Cövdət haqqında kimisə yandı, mən ki, kəndi yaxşı söz deyəndi, məni necə yedilərsə... Sən Allah kimidir, gəlmə. Aktorlardır, da mısınız? Kimdir, hə? Aktorlardır, valla, adamı pis gəlir, edirsəm kimlərdir, özüm görəcəsən, gən yaxşı. Əslində, kim? Məsələn, mən Cövdədin yerinə olsaydım, deyərdim ki, danışsınlar da. Yox, mən vecmədir, prostə kimdir o, yəni, kimdir o belə? Niyə maraqlıdır? Kimdir o, dəlikanlı? Deyən deyim sözünü. İki dən filmə çəkildim, birinə də inşallah ayın 10-u başlayırıq, iyunun 10-u. Ay, maşallah, nə bütün yay getdi ki? Yox, azdır, 10 gün maksimum çəkilişim var. Nə güzel. Ondan sonra inşallah Las Vegas'a gedir. Ya, getməyim ama. Niyə filmi deyil? Necə doğru, yaxşı doğru. Təsadüfən, niyə filmi deyil? Yox. Çünki bizim, bilirsiniz ki, niyə... Las Vegas'da üzr istəyirəm, dincəlməyə, istirahətə gəlsən, yoxsa? Bəli. Ay, super. Nədir, qaçırdım, nəyə Doğrudan. Götür apar. Ay, nə güzəl, Cövdət. Mənə baxaq, götür apar. Götür apar. Las Vegas'da dincəlmək olar. Las Vegas'da adam ancaq dincəlmək. Biz layiq döyürük bəyəm Las Vegas'a. Qurbanlarım, söhbət səndən gələyək. Layiq, pəs gedə bilmirik də. Ay, bizi layiq bilmir, nə özünə? Diyan görək, hər ev bizi layiq bilmirəm. Aha, kimsə gəldi. Ay, siz görərdiniz Ramazan bayramı günü, bu qapı bağlanmadı. Mən hiss edirəm kimdir, pöz demirəm. Ay, Zümrüt, necəsən? Kəfin alın necə, dayı bacı? Az, yeni nə var? Biz gəlmişik, biz gəlmişik. Yeni nə var? Ha, gedin Samir, piri yerin üstündə. Bılar, qapıdan qovursan, pəncərədən girirlər. Ha, nəysən, Şahin, nə istəyirsən qardaş bu cəmaatdan? Ay, sən, nə istəyirsən? Nə var, yox, kəfin alın. Sağ ol, əzim, siz nə var? Ay, Zümrüt, köynə ipi yumusan, asmısan, düşüb yerə. Mən də deyirəm, bu kimindir? Samir, yadına çıxıb, köynəyin bizdə qalmışdı. O köynəyin mənə tanış gəlir, nəsə? Sən köynəyin bizdə qalmışdı. Sağ ol, neyini sən, Aysel? Nə var, nə yox, neyini sən? Hala dedilər, Karaliyeva gəlir. Həmin, ayağını əzib, ayağını qırıb. Mən də elə bilirəm ki, o Karaliyeva elə belə-belə suyunu kukladaya qoyublar ora. Sən demə, doğuşu Karaliyevaymış. Nayin Əbrahim olma. Ay, yox, Nayin Əbrahim. Necə qəşəyin olur? Mən də deyəcəklər ki, yəni, niyə gəlmədi? Yalan deyirsən.
Vallahi mənə deyiləni deyirəm. Yalan deyirsən. Bəlkə də yalandır, amma mən yalan da olmaz amma. Yox, nipədə bu qədər olmaz da. Aa, Zümrüt köynəyə indi fikir verirəm uzaqdan. Samirin köynəyi. Samir Pirevin köynəyi. Ay Allah. Yanındadır sağ, bizdə qalmışdı bu köynəyə. Samir, sənin köynəyin bizə nə gəlsin? Zümrütün köynəyindən asılmışdı. Ay, pis başa düşmə ya. Yoldaşına bizə qonaq gəlmişdi. Köynəyi bizdə qalmışdı. Şəlalə Maksudova da gələndə maz eləyir. Getdi onun sarışqasından qəşəng evdə geyinməyə köynəyi elədi. Hattədi. Doğrudan. Sən yenə boydan. Ala köynəyi. O boydanmısan ha? Belə arıq. Apararsan, gedərsən, verərsən hədiyyə. Anarəyə məndən hədiyyə. Doğrudan halal olsun. Nə nötr bunu düzəldir. Sizin deyən Samir bu boyda. Şəlalə düzəldibsə düzəldər. Şəlalədən nə düşsən? Baxmışdan o belə şəkildə. Bunu düzəldir. Bunu düzəldir. Super. Kəsdik. Bu boyda olmasan da yəni hə? Bu çox əslində böyükdür mənə. Mən bundan balacayam indi də. Sənə olur. Sənə olur. Aysel, gəlmişkən bizim bu həftəki gülməli məzəli həftəmizin sualını da ver. Canlı-canlı ver eşidək. Mhm. Bə görək hansı həmkarını çimərlik geyimində təsəvvür eləmirsən. Aysel! Əslində, hər kəsin haqqı var çimərliyə getməyə. Hamı insandır. 7-dən 77-yə. Kimiləri deyiblər? Kimi təsəvvür edə bilmirsən? Ən çox aldığımız cavab Aşıq Əli idi. Aşıq Əli, Aşıq Əli. Deyilə, Aşıq Əli dənizə girsə, dəniz daşar. Doğrudan. Mənə baxdım. Mən Aygün Kazmova heç çimərlikdə təsəvvürümə gətirə bilmirəm. Çimərlik geyimində. Geyimində, hə. Ağlıma gətir, kimi gətirə bilməzsən çimərlik geyimində? Dedi də. Aygün Kazmova. İstəmir. Belə Hasan ki, sual. Aysel, Cövlət. Həftən sualım Cövlətdən qaldı. Gəl, buyur. Kimi təsəvvür edəmsən? Sən kimi təsəvvür edəmsən? Aktör və aktrisalardan, dinə. Aktör və aktrisalardan, ooo. Tərsinə deyirsən, dəm. İnansam bilmirəm. Hamının təsəvvür eləmək istəyirəm. İstəyirsən, imez kimi alınmır təsəvvür eləmək? Məsəl üçün, mən səni təsəvvür eləmirəm ki, sən çimərlikdən mən səni görürüm. Mən? Niyə ki? İnana bilmərəm. Bu ya gedər içməliyik. Yəni, nə problem var ki? Yığın evdəkilərin hamını gedək. Mən sizi dəvət edirəm çimərliyə. Sizə, danışdıq. Məsələn, Niyamətin Musayibi təsəvvür eləyə bilirsən? Təsəvvür eləyə bilmirəm də. Həmkar bu kişilərə də aiddir bu. Onda nə Niyamətin Musayibi təsəvvür eləyə bilmirəm də. Məsəl üçün, muğam ifaçılarından təsəvvürümə gətirmirəm ki, kimlərisə də muğam ifaçılarından. İstər xanımlar olsun, istər kişi bəylər olsun ki, mən onları, elə çoxsunu da, elə hamısını. İnan var, tanıdıqlarım, inanmıram ki, mən onları dənizdə görürüm. Niyə də? Hə, yox. Yazıqlar. Doğrudan qəribədir də o. Cövdə, Samiri təsəvvür edirsən dəniz geyimində. Necə, bu sualın şeyi başa düşmürəm, yəni. Bizə ana doğru. Yükünü başa düşmürəm, yəni. Yəni, nə mənə də təsəvvür elə, Cövdət. Bax, necə qadınları təsəvvür edirsən çimərlik geyimində, qəşək qadınları necə təsəvvür edirsən? Babam sənə həmkarlarımı da təsəvvür elə. Eləyirəm də, dedim eləyirəm də, hamısını. Yaxşı. Buna səs gəlir. Yalan deyirin, yalan deyirin. Necə? Aysin, xaiş edirəm, aranı qatmaq, dur. Bu nə sual vardır? Dur, Cevdet, buna sənə hədiyə verir. Sağ ol, Zümrüt. Onun böyük şeyi, Anar yaparacaq hədiyə. Sağ ol, Zümrüt, biz getirik. Şahin, gəl, Şahin. Çıxın evimdən, bəstirin, o pis sonucularına betər olun. Allah köməyiniz olsun sizin. Bu həftə olay olacaq da bu sual. Doğrudan. Sən alınan cavabları görəsən. Yazıq. Kim? Kimisə bədbəxt. Söhbətə ancaq sizdən, yəni özünüzü aid eləməyin hər şeyi. Yox, bilirəm. İkiniz də komplekslisiz. İkiniz də kaprizlisiz əslində. Amma elə adamlar, elə insanlar... Kompleksi deməyək də, ehtiyatlı deyək. Yox, ehtiyatlı başqa şeydir, kompleksli başqa şeydir. Nə bilmiyəm. Siz komplekslisiz. Sən səhərdən kompleksdən mən bu fal kartlarımı yedim, qutardım. Mən ümumiyyət kart qarışdırmağı xoşdurəm deyək, o əlimdən düşmür. Sözümüz yanıcı qaldı. Əslində bizim özəlliyimiz odur ya. Mən sənə deyim. Hamı eyni olsa... Oy, topusunmuşdur. Bu kimdir? Hamı eyni cür olsa çox maraqsız olar, çox duzsuz olar. Hamı eyni daxı. Yox, eyni deyil. İndi hamı eynidir. Canımla, eyni. Mən fərqliyəm. Mən çox fərqliyəm. O sənə elə gəlir, e? O sənə elə gəlir ki... Deyir ki, bir dənə deyir ki, eşdi sən. Deyir, necə bəyəm? Deyir, o sənə elə gəlir. Deyir ki, o sənə elə gəlir ki, mən beləyəm. Yəni, doğrudan hamı özü-özünü, heç kəs öz ayrağına turş demir. Ay, biz yenə gəldik. Nə oldu yenə? Siz dincəlmirsiniz də. Samirə bir dənə sual verəcəkdim, yadımdan çıxdı. Ay, mən heç kəs ofis verəm. Mən belə keç görüm. Samir, o biri sorğumuz yadımdan çıxmış deyə. Özümü hansı kateqoriyada hiss edirsən? Ha-ha! Lənət sənə şeytan.
Beti. Allah köməyiniz olsun. Verdim. Vallahi o kate o müğənninin ki kateqoriyaya bölürsüz. Elə də ora. Necə dayı? Bax mən sənə bir dərs söyləyim. Dəli kimi sual. Cəmiyyət, cəmiyyət, kütlə. Mən inanıram. Sən biz 4-cü, 5-ci planda bildiyimiz müğənnilər, onların sevənləri bəlkə A kateqoriyalı, lap A kateqoriyalı insanlardır. Sadəcə olaraq onların zövqü odur. Zövqlərdə mübahisə olunmur. Biz heç kimi kateqoriyalara bölməyə haqqımız yoxdur. Çünki bununla insanların zövqlərini deyir, xalqın şah, o bir dənə moşid göyəzənlidə deyir, ona görə deyir, sən bir dılğır üzüyə görə deyir, xalqın. Yəni, ona görə hər kəsin zövqlərlə mübahisə eləmək olmaz və zövqlər müxtəlif olduğuna görə də, ona görə də mən bu kateqoriya söhbətini istəyirəm ki, yığışdıraq. O düzgün söhbət deyil. Amma vardı elə söhbətlər. O düz, onu biz öz beynimizdə, təxəyyürümüzdə yaratmışıq. Belə bir tendem yoxdur. Belə bir, sadəcə olaraq biz insanlar onu yaratmışıq ki, belə bir şey var. Əslində belə bir şey yoxdur. Hər kəsin də özünə görə doğruları var. Və salam. Təşəkkür. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Bir dənə Cövdətə də sual gedin, olmaz. Gedin, gedin, gedin. Evə gedin, nə evə gedin. Cövdətə mən verirəm bir sual. Soruşmaq istəyirdim. Bəlkə soruşmasan, öz gözlərinin rəngidir yoxsa? Ha, öz gözlərinin. Yox, öz gözlərinin rəngidir. Yəni, həyatda da varı yox, ancaq o gözlərinin. Ha, da bir dənə gözüm var, heç nə. O gözlər, o gözlər, görən kimindir. Bir də gəlməyin. Burdanım, gəlin, qapını qıfılayım, gəlin. Şahin, gəl. Şahin. Şahin yerini rahat deyilər. Şahin. Olan gözü tortda qalıb bəkədə. Adam nə qədər bu deşidir, baxar. Bu qapını qıfılayım, gedin, daha gəlməyin. Gedin, verişə hazırlayın, gəlirəm. Yaxşı kino yoxdur, qoy baxaq da. Kino, mən birazdan gedəcəm. Hara gedirsən? Gündüzlər idmana gedirəm, fitnessə gedirəm. Bəli. Sonra Əli gəlir. Əli kimdir? İmtihan serialındakı Əli. Aha, hara gəl? Bizə gəlir. Bura gələcək? Gəlir, gitara dərsləri keçir mənə. Ooo! Əli, dəli Əli. Ooo, nə deyirsən ki? Uşaq gəl mənə. Əli mənə... Bizim balam qamızdır. Siz özündən razı sana. Mən? Hə, var elə bilə, biraz. Yüngül. Hə, yüngül. Biraz yüngül elə bilə. Özündən razılığım var. Yo, mən özümdən belədir. Özündən elədir. Özüm, yəni özüm beləyəm də, naturam budur. Yəni əslində bir aktor kimi bütün aktorların hamının şikayət elədiyi məsələlərin hamısından elə bu da şikayət eləyir. Cövdət də şikayətçidir. Şikayətçiyəm, karım rəzət edeyim. Mən özüm üçün işini istəmirəm, bu kino üçün istəyirəm. Kinoya biraz qayğı göstərsinlər. Aa, orada qayğı kino. Biraz da göstərsinlər, nə olar ki? Kinomuza... Ya 10 il bundan qabağa görə əla qayğı var, amma yəni biraz da olsun da. Ya sən söhbət filmdən gedir, yoxsa aktorlardan gedir? Aktor qazanmır da, yaxşı. Hə, yəni qayğını aktorlara göstərin deyil, yox, o başqa söhbət. Qayğını göstərirlər, yəni bu aktora da göstərsinlər də o qayğıdan. O qayğıdan aktorlara da biraz göstərsin. Yəni deyir, gələn kərbəni burğulğana salmışlar. Bədə, yəni bu, biraz da bizə gəlsin, çıxsın da o. Hansısa film? Sən yine danışsan, aa, qorxdum səndən deyən görü. Narama turu. Bu danışıqlar dəqiq gedəcək də. Əlbəttə ki. Burası, hər film aktora normal qayğı göstərir də məncə. Yəni o baxır filmə, baxır büdcəyə, baxır o filmi çəkənə. Mənim qardaşım, Cövdət, doğrudan gəl. Çox şeyi həmişə... Bugün gör, biz... nə qədər aktor gündəmə gəlib filmlər? Deyir, kənardan döyüş asant gəlir adama. Bax, deyim sənə, gəlin kütləni nəzər alaq və biz heç vaxt qiyaslamayaq ki, Türkiyə bazarı böyüdür. Oranın əhalisi ilə, oranın kütləsi ilə bizdə çox böyük fərq var və nəzərə alsaq ki, reklam hər şeyi həll eləyir və reklam yerləşdirmək istər kinolarda, istər filmlər, istər verilişlərdə sən verilişin sponsorlar lazımdır ki, filmi də sponsorluq eləsin. Sponsorda malını aktorlara iki qat pul versinlər ki, aktor həvəslənsin. Mən başqa şey deyirəm. Yo, mən bildim nə deyirəm. Bilsiz necə? Yəni var məsələn Türkiyədə bir verilişin əgər sponsoru başlayırsa, Türkiyədə bir verilişin işçi heyəti bilirsənmi nə qədərdir? Bəs mən onu deyirəm. Yo, bazarı deyirəm. Orda bazar böyüdür. Qurban sizə, bizdəki bazar balacadır, o, yəni həm əhali sayına baxanda, həm də ki, istər yəni, satış, alış, ixrac, nə bilim nə və s. və s. Ona görə də biz onu qınamalıq. Onlar öz abiyomuna görə qazanırlar. Aktyorlar olsun, futbolçular olsun, artistlər olsun, nə bilim, müğənnilər, kim olursa olsun.
biz də öz abiyonumuza görə qazanırıq. Türkiyə bazarı. Buna da qanun olmalıyıq. Seriallarını xaric bazarına çıxartmayana qədər onlar da az pul alırlar. Bu burada maksimum xaricə çıxartmaq üçün minimum keyfiyyət lazımdır. Minimum, maksimum nə getməlidir? Keyfiyyət üçün də pul xərcləməli lazımdır. Keyfiyyət üçün də o pul xərcləməlidir. Yəni onu mən inanıram ki, o pul ayrılır. Sadəcə olaraq o necə sərf olunur, olunmur, artıq o. Onu mən deyə bilmərəm. Məsələn, aktyorlar tanıyıram ki, işini o qədər yola verdi görür ki, artıq söz də demək olmur bu adama. Oturursam dərdləşəndə, söhbət eləyəndə deyir ki, vallahi da o pula mən necə həvəslərimi nəyisə yaradım. O da düzgün deyil. Yəni, yola verir. Mən çox belə pisimə gəlir o söz. Sənə əgər bu şərait yaradılıb, indi başa düşürəm, az qanarar verirlər filan. Amma yola vermək nə ifadədir ki? Sən filmi necə yola verirsin? Yola vermək olmaz. Səni. Cövdət bugün yola verirsin hansısa bir obrazını. Qıraqdan baxan görəcək, mən ikinci evi nə edirəm ki, Cövdət da? Yola verirsən, mən nə edirəm onu? Mən özüm üçün pisdir də, ya mən yola verirəm. Ümumiyyətlə, aktyorluq məktəbi, rejissorluq məktəbi. Bu, bilirsiniz ki, Sovet dönəmində daha böyük inkişaf edib də, köynə o, necə deyim, Sovet dönəmindəki olan o məktəb, o şkola, istər rejissorluqda, istər aktyorluqda və s. Orada çox, belə deyək ki, xalqlar, millətlər, yəni 15 respublika olub da, səhv eləmirəmsə. Yəni, burada rəqabət böyük olub. Orada şkola, məktəb böyük olub. Və bugünkü gündə biz, deyək ki, o vaxt biz Avropadan çox bəhrələnə bilmirdi o vaxtki zamanın insanı. Amma bugünkü gündə Avropa, dünya, Amerika, Hollywood filmləri. Biz fikirləşməyək ki, biz onlar kimi kino çəkəcəyik. Bu mümkün deyil. Sən klipi nə qədər xərcin getdi, Karaliyyə? Mən sənə bir dənə söz deyim. Mən bu barədə istəyirəm bir daha təşəkkür eləyim Nayna xanıma və Şəlalə xanıma təşəkkür eləyirəm. Çünki çox onlar məndən pul almadılar. Yox, pula görə yox, pula görə yox. Biz doğrudan çox əziyyət çəkdik. Ağəli müəllim, Respublikamızın xalq rəssamı, Allah ondan razı olsun. O, orada olan sanki bir Louvre yaratdı da, elə bir Fransadakı Louvre-ı yaratdı o pavilyonda. İnan mənim səmiyyətimə zümrüt, orada elə əsər var idi ki, elə rəsim əsəri var ki, o rəsim əsərinin yalan olması bəlkə 40 min qiyməti var idi, 50 min qiyməti var idi. Və hesabladıq, biz ən az büdcə çıxartdıq o rəsim əsərlərinə. Onu heç kim, biz bəlkə milyon da xərcləsəydik, o əsərləri heç kim bizə verməz. Ağəli müəllimin bir sözü ilə o əsərləri biz götürdük. Təsəvvizə gətirin ki, pavilyonda özü yazıq Rizvan qol çəkib götürmüşdü. İnandırın ki, pavilyonda biz hesabladıq o rəsimlərin. Rahat bir 400 min euro qiyməti var idi. Rizvanı salacaqdım 400 min euro zibilə. Bax, inan ki, biz Rizvan o riskə getdi, doğrudan belə nicatı olsun. Yəni, hamısı biz o riskə getdik. Ağəli müəllimə mən buradan təşəkkür edirəm, Nayra xanım. Ona görə ki, Ağəli müəllimin bir kəlməsinə dedi ki, zəng elədi bütün xalq rəssamlarına, nə bilim, heykəltaraşlara. Hər kəs öz, o, necə deyim, o ənkə deyək də, ənkə əsərlərini bizə təqdim edə bilər. Ən belə şah əsərlərini. Və əgər o klipə baxanda siz hiss eləyəsiniz, çünki onu bilən adamlar bilir ki, artıq orada söhbət nədən gedir. Burada klipin necə gedir, naradım, sən danışanış klipi. Doğrudan. Yəni, mən Nicata təşəkkür edirəm ki, Nicat Melikov, çox sağ olsun. Nicata arada çatdır da, nə olar? Nicata arada denən ki, o çəkiliş tərzini biraz fərqli eləsin də, nə olar ki? Necə fərqli eləsin? Mən sənə klipdə elə bildim ki, Kazımcan başlayır oxumağa. Kazımcan klipinin havası da var orada, Ralfın klipi havası da var. O, onun stilistikasıdır. Ralfın ilk dəfə klipi çıxanda çox adam dedi ki, ay, bu nə klipdir? Dedim, nə danışırsınız? Yəni, Azərbaycanda hələ belə səmimi, belə keyfiyyətli iş olmamışdı. Ralfın o mənfi 40 mahnısından sonra. O, Nicatın stilistikasıdır. O, mən sənə deyim, Nicat mənə yox. Başqasına da çəksə, o, onun abu havasıdır. O, onun rejissor ki, məsəl üçün, o, kim mən olmayayım, bax, gəlsin, Cövdət çəksin. O, onun stilistikası. Məsəl üçün, mənim stilistikam var, oxumaq stilistikam. Nicata nə qədər pul verdin? Nicata pul verməmişəm. Niyə? Verməmişəm. Pul versən, o stilistikan dəyişəcək də, biz pul verməmişəm. Yox, bizim xərcimiz çəkilişə çıxdı. Çəkilişə çıxdı. Ardasa çıxdı, baba çıxdı. Normalə çıxdı. Yaxşıdır, axır vaxtlar yaxşı. Keyfiyyətli işdir. Axır vaxtlar yaxşı keyfiyyətli işlər görürsən. Samir. Amma Nigar Cəmal ötən həftə təqdim elədi, ən bahalı klipi çəkib. Klipimi qiymət yadımda deyil, amma ən bahalı klipi çəkib Kiyevdə çəkdirdi, gəldi. Sən nə qeyd çəkdirdin, olsun ki. Kiyevdə. Bütün günü Moskvadasan, ged orada getmişəm. Nəzərə alsaq ki, Kiyevdə biraz hələ vəziyyət düzəlməyir. Amma çox qəşən klipdir. Başa düşdüm, ola bilər.
çox gözəl. Nə qədər yəni qiymətini bilmir? Qiymətini bilmirəm. Çünki orada bilmirəm mən sənə deyim. Bilmirsən danışma. Королева, королева, называю тебя королева. Ни направо, ни налево, без тебя, моя королева. Полюби, полюби, деньги есть, но нет любви. Тебе будь, покажи. Nə barədə? İmicim də dəyişib, mahnı tərzin də dəyişib. Çox belə yaxşı olmuşsan. Doğrudan? Hə. Xoşun gəlir. Çox cavanlaşmışsan, Samir. Sənə boşu dönərəm. Kövrəldirsən ha məni. Kövrəlmə. Cavanlaşmışsan doğrudan. Amma daxilən cövdət qocalıb. Doğrudan. Hə. Allah köməyi olsun. Elə böyük, böyük oturub belə yayılıb verdiyim bana. Sən də neçənci ildənsən? Mən 89. Mən də o... Yaxşı qalmışsan. Cövdət, aktrisaların içində Karaleva kimdir səncə? Ya, var mı? Gənc nəsil, yoxsa şey... Deyəli gənc nəsil. Pakaleniyalı. Öz xahiş edirəm. Öz çevirəmlə, öz nəslimlə. Öz nəslimlə. Sənin dövrümün Karalevası kimdir? Elə bir adam tanımıram. Aaa. Karaleva yoxdur. Prinsesalar var belə çoxdur, 5-6-da. Doğrudan düşsən. Var. Prinsesalar kimdir? Mən bir qatdan çəkdim. Mən heç prinsesa da tanımıram. Prinsesalar kimdir? Bizdən mətta aktrisa. Ay, üzümünü. Neyvə istəyirəm, doğrumsa qalışın. Ye doğru. Doğru da, gəf alıma bax. Gəsən doğru da. Ay, üzümünü. Verişinin sponsorları azadı yoxdur. Var, nə istəyirsən? Sponsorlardan danışmışam. Orada doğru. Yox, əzizim, mən sponsorlardan danışmıram. Cövdət, gəl görün bura. Gəl, ay Cövdət. Qulaq asır.
Evdə kömək edirsən mətbəxtə yoldaşıma. Ya? Hə? Eləmirsən? Edirəm, eləmirəm. Doğrudan deyirsən? Deyən, hanım, qızı vaxtım yoxdur. Vaxtı yoxdur can. Cövdətin iki balası var. Allah saxlasın bütün Allah balaları. Da, Allah saxlasın. Bax, Samir, mən bilirəm ki, evdə yoldaşına kömək eləyir. Hə, Samir? Hacı. Samir evdə olanda, yəni mətbəxtdən bayıra çıxmır. Mənim köməyim odur ki, dağıtmayayım evi. O ona köməkdir də. Can, qoşulur Nicata, kiçik oğluna. A, bir Nicat idi, hə? O qəşən videolar vardı, Nicatın aktor kimi videolar. Qıza sataşırdı, yoxsa kimə sataşırdı? Yoxsa Fərəhin hansısa bir dənəli videosu var idi. Çox adam dedi ki, atasına oxşayır hə, bu barədə. Nicat. Nicat da. Nicat da ola bilsin, hə, Nicat. Sən alın, uşağın yanında yaxşı... Örnəklər. Örnək ol, yaxşı nümunə ol uşağa. Yox, o uşağın qanı, südü təmizdirsə, o yaxşı olacaq. Uşaqlıqda onsuz da hamı o eyni şey edir də, hamımız. Uşaqlıqda mən bir dənə söz deyim, mənə deyirdilər ki, vay, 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 bunun böyüyüb, böyüyəndə kim olacağını o kinoda deyirik. Təsəvvür edin. Təsəvvür, gəlim ora. Gəlirsən, gəl. Gəlim. Demək... Nə qəşən soydun sən o armudu, maşallah, maşallah yəni. Bayaq mahnı. 5 barmaqda 5. Marifət. Maşallah. Həyatınız gözəl olsun inşallah. Yəni ümumiyyətlə yeməklə arası yaxşıdır. Demək bu gün yığışmışıq, sizə meyvə salatı eləmək istəyirəm. Cövdət bizə meyvə salatı eləyir. Sən də şikayət eləyirsən bizə baxmırlar. Həm də şikayət eləyir. Can. Cövdət. Özümüz özümüzə baxırıq. Öz dövrünün aktyor aktrisalarının sırasında şahı. Heç bir Karaleva tanımır. Tanımır. Bəs bəylərin arasında Karol kimdir? Özüdür. Özünsən. Özüdür. Ay, bu gün. Olsaydı bir an o Karol. Ama Samir, sənə bir şey deyim. Bu dövrdə insan gərək özü özünü o qədər tərifləsin ki. Çünki səni tərifləyən olmayacaq. Baxırsa, yox, elədiyin artıq mən bilirəm. Sövdət əslində onu zarafatsa deyir, zarafat eləyir. Mən inanmıram. Zarafat eləmir. Zarafat eləyirsən. Heç məncə zarafat eləmir və düz də deyir. İnsan özü, özünü sevməli, özünü tərifləməli. İnsan özünü... Özünə, insan özünə hörmət eləməlidir. İnsan özünün qiymətini bilməlidir. Mən özümü sevməsəm, sən məni sevməyəsən. Bəli, sən özünü sevməsən, bu mütləq lazımdır. Amma bir şey vardır, var, elə şeylər də var ki, o artıq insanı sənəsə, o dilləri el deyimindən deyim də, yekəxanalıq. O yekəxanalıq... Amma yekəxana adamlar çox qala bilmirlər. Bəs yekəxanalıq yaxşı deyil də. Yekəxanalıq... Amma yox, bəzi top cəmiyyətlər var ki, kimsə çox səmimi olanda onu da qəbul eləmirlər. Çox səmimi olmaq da olmaz. Xüsusən mənim efirdə. Kimi məsələn. Hə. Yəni ortanı tutmaq məsələn, lazımdır. Mən dostlarımla və mənim də dostlarım kimlərdir? Müğənnilər. Bu sən özünsən də həyatda. Hə. Sən həyatda necəsənsə efirdə də eləsən. Hə. Yəni mən bu səmimiyyət çox vaxtda bir mənalı qarşılanmır. Yəni bizim də pis tərəfimiz odur. Mən də ondan giləylənirəm. Bax, o aktorların gəlirindən giləylənir. Mən də səmimiyyətdən giləylənirəm. Necə eləyək ki, bu mehribançılığımızı biraz azaldıq, Samir. Elə belə oyunlardır var bizim. Aralanaqda, bir-birimizdən aralanaqda mehribançılığımız. Nədir sən, nədir dön? Deyirəm, bu aktor oyununda bizə imkan vermir, inkişaf eləyək. Niyə ki? Niyə boş işmədim? Məsələn, çox, çox dərin. Yox, sən əcdahasan, prosesində indi başqa şey oynadın axı. Gördün? Tutdum özünü. Mən tutamadım. Başı sarı. Mən özümdə tuta bilmədim. Niyə şeyləm? Yandırma, güya dərin nəsə demişəm. Bax, bugün sən şeir demə qabiliyyəti var. Yox. Mən ümumiyyətlə bu axır vaxtda bu şeir sindromu əmələ gəlib. Hamı şeir deyir. Və Allah axırın xeyir eləsin. Biri deyir Mirzə Əkbər Sabirəm davamçısıyam. Biri deyir nəm... Əli bəy. Əlbəy dostumuzdur. Əlbəy də oradan da. Ülvi, Əlbəy. Əlbəy də oradan da elə o davamçıdır. Əlbəy özü deyir də, öz şeylərini deyir. Başqaları onun bunun şeylərini deyir. Aysa, onun bunun şeylərini deyib, Əlbəy deyirlər ki, öz şeylərini deyir. Mən onun xətrini çox istəyirəm, o Əlbəy. Mən də çox istəyirəm. Estet talantlı uşaqlar. Çox dobra adamlarlar, dobra danışandılar. O özüdür. Ülvini sevirsən Ülvini. Ülvit də. Fırpızımız bizim. Ülvit də, nə deyim ki. Gələn həftə deyirsən, toydu hamı. Nə vaxtsa toydu? Yox, 24-dür deyirsən. 24-dür? Hə, qız toydu. Hə. Maşallah, sən hamını tanıyırsan, Mən hə. Bir sənin neçə qədər hamısı mənim tanıyırlar.
Və məni ən yandıran söz, mən uşaq olanda sizə baxırdım cümləsidir. Və o cümləni mənə kim deyirsə, birinci nifrət edirəm, sonra mazımlardan dostlaşıram. Salfetka var. Salfetimiz var burada, əzizim, gəl. Ne, bir dəmdir. Ay, nə gözəl. Ay, Allah bu cövdətdən hər evə lazım. Gördün mü, qabiliyyət? Hər evə lazım. Səndə çox qabiliyyət var, var səndə. Kişi olan yerdə xanım niyə meyvə doğramalıdır ki, əzizim? O söhbət də öyrə. Zəhmət olmasa cövdət. Bu nədir? O bizim dulçələrimizdir. O nədir, dulçələrdir? Vitaminlərimiz, o uşaq vitaminidir. Uşaq vitaminidir. Orada böyük üçün, böyüklər üçün olan vitaminlərimiz də var. Bu nə üçün, nə vitamindir bu? Məsələn, qold, immunitet gücləndiricidir onlar. Orada var pi əridicilər, var beyni inkişaf. Yox, uşaq üçün deyil, hamısı o bir tək dulçə qanmalar. Bu balıq yağından ibarətdir, yoxsa necə? Yox, balıq yağı deyil, təbii bitkilərdən hazırlanmış vitaminlərdir. Hərəsinin bir özəlliyi var, istəsəniz, sonra o özəllikləri sizə deyərəm. Zəhmət olmasa cövdət, oradan çəngəl də gedək qonaq otağına. Siz də meyvəni apararsınız, o da zəhmət olmasa. Bayaqdan deyirsən, çay içirəm ancaq, indi get meyvəyi, nəyisi istə, çay vermişsən, dessert vermişsən, qurban ol. Çox tündüydü, içə bilmədin. Özün süzərsən, gələn dəfə çağırır. Gedəndə köynəyə bir də apararsan. Yaxşı day, qoyubdu qablarını da mən götürüm. Hə, qabı da gətməli. Baş üstə, başqa bir əmrimiz, başqa bir istəyimiz var. Əziz bəylər. Əziz bəy yox. Elə gün gəlib çıxmışsınız ki, bax, bugün Nayına gələcəkdi, gəlmədi, ayağı qırıldı. Mən bilsəydim ki, buyur əzizim. Mən bilsəydim ki, Nayına xanım bugün gələ bilmir. Tam axırıncı dəfə hansı Azərbaycan kinosuna baxmışsan? Rəfiqələrimiz yığardım bura. Axırıncı dəfə Samolyotda baxmışam. Hansı? Azərbaycan filminə? Azərbaycan filminə. Demək, baxdım, Tural çəkilmişdi orada. Demək, Amerikada... Müharibə mövzusuydu. Yox, müharibə mövzusu. Bizim, demək, burada iş xanımı olur. Ayan xanım çəkilib və Tural... Sonra bir də Firdosi çəkilən filmə baxdım. Firdosi müəllim, demək o, Qarabağ qazısı olur, gəlir. Anası piyanina müəlliməsi olur. Ay, mən baxmamışam. Mən samolyotda gedəndə baxıram orada. A, sən təyyarəyə necə minirsən? Bəs qorxurdun əvvəl təyyarədən. İndi qorxmuram. Gürcistanda maşından gedirdin. İndi qorxmuram. İndi qorxmazsan da. Fikirləşir ki, yenə pul qazanmağa. Pulu düşünəndə adam qorxar, qorxmaz ki. Pul düşünlər, gör dünyanın hansı bucağına uça bilərik, yəni. Eee, düzdür demək. Məktəb görmüş adam başqa şeydir. İşi bilirsən. Zümrüt, sən axırıncı dəfə hansı filmə baxmışsan bizim film? Ay, mən axırıncı dəfə sənə deyim ki, ancaq kinoteatrlarda qalalara gedə bilirəm. Ancaq qalalara. Ancaq qalalara gedirəm və elə qalalar var ki, elə filmlər var ki, ilk 10-15 dəqiqəsində arxa qapıdan gedirəm, çıxıram aradan. Elə filmlər və hətta bəzi rejissor dostlarım mənim o xasiyyətimi bilirlər və mən də oradan çox xoşbəxt özüm hiss edirəm ki, mənim fikrim onlara çox maraqlıdır. Mənim fikrim onlara çoxuna maraqlı gəlir və hətta kiminsə filmi olanda mənə mesaj yazdırlar 15 dəqiqə sonra, hələ buradasan, deyirəm, hə, buradayamsa deməli yaxşıdır, otururlar bildir. Mənim o xasiyyətim dilim başıma bəladır, pis nəyəsə görünəndə onu deyirəm üzlərinə qarşı. Pis oluram, bildi. Ona görə ancaq, yəni, qalalara gedə bilirəm. Bu, müasir, mən aparız oldu da bu. Sən gedirsən qalalara, mən sən qalalarda görmürəm. Bəlkə, paxıllıqdan getmirsən. Yox, niyə ki? Dəvət olunan qalalara çoxusunu çalışıram, gedim. İndi bəzilərinə ola bilər ki, təklif işlərinə. Amma mən səni görmürəm, heç arada cövdət. Bir dəfə səni şəhərdə gördüm, Fəvvarələr meydanında gördüm, bəs salam. Çox? Bəs salam. Doğrudur. Mən səni yaradıcı yerlərdə heç görə bilmirəm. Yəni, mən... Yəni, özünü qaynayıb qarışmırsan bu millətə. Sən gündəmə nədə, gündəm ol. Yə, mən nə ehtiyac var ki, gündəmə gəlməyə? Ehtiyacın yoxdur. Mən kəsə. Valla. Amma çox incik danışırsan. Yo, yo. Nə olur olsun, səndə mən incikli hiss edirəm. Yo, yo, qəti. Nədə səni belə incidər? Qəti, mən heç bir şey yoxdur, yəni... Heç bir şey yoxdur, sadəcə olaraq o qədər özümü yığmışam ki, yəni, eləyə bilmirəm. Yox, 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 hər şey. Açılış da, verilişin ortasında çatmış o. Yox, açılış deyəndə ki, mən nə edeyim? Nə ürən istəyir onu edeyim? Nə ürən istəyir onu edeyim? Özün ol. Özüməm. Tam özüm olsam, gərəksiz kameralar sabah. Mən sənə çox kömək eləmək istəyirəm. O adam var, o adam, o çox dünya görmüş adamdır. O, insanın gözünün içində baxanda, insanın hansı hissləri keçirdiyini belə bilən adamdır. Samir. Tap, bir dənə mənim gözünə bax, gör, nə hisslər keçirdim. Bax, bir dənə mənim gözlərinin içində, gör, nə hisslər keçirdim. Sənə energetikan çox güclüdür.
Enerjin çox güclüdür. Onu bildim. Onun enerjisi çox güclüdür. Tanınmamış, yəni ictimai adam olmamış olsa belə, hansısa yani məkana girsə, seçilərdir. O məkanda seçiləcək və onun energetikası hər kəsi cəlb eləyəcək gözünə ki, burada mən varam. Hətta. Hə. Danışmasa belə onun energetikası. Bəs Cövdət, Cövdətin gözünün içinə baxanda nə hiss edirsən? Cövdəti biraz hesablamaq lazımdır. Cövdət, hə. Amma sən bir şey deyim, çox narındır ya. Belə o kişilər düzdür, belə kişi kimi olmalıdır, kişi kimi durmalıdır filan. Amma nə bir cündənsən Cövdət? Qoç. Qoç, Ovin. Ovin həmişə liderliyi sevib, həmişə orator olublar. Deyən davamını yəni, özüm gətirim. Belə. Deyən davamını özüm gətirim. Bacı, indi sənə desin ki... Aha, aç görəm. Bacı, indi sənə aç, desin ki... Aç, tökdün zirzimi daha bura. Görək kim ne inir. Deyirəm necə az... Bəs də bu qədər vərəqi neysən? Deyirəm necə az qonaq olan günə rast gəldiniz. Bu evin qapısı bağlanmır. Millət gəl... Ay, bu fala görə, falına baxım deyə bura gələn adamlar var. Gələn dəfə yanınıza sağıb qonaq gətirək özümüzdən. Qonaq gətirmək özündən. Mən deyə... Əslində deyir, qonaq-qonağı istəməz, ev yəsi də heç birini. Yox, mən istəyirəm, çoxluq olsun istəyirəm. İndi bugün Nayinə xanımın başına belə bir hadisə gəldi, biz qaldıq tək. Amma yəni, eybi yoxdur. Onsuz da olar. Eybi yoxdur, nə olar ki? Karalev olanda nə olar ki? Hə? Hə? Nə başa düşürdün? Buradan... Deyən ki, Samir, gəy uzaqda, nə olar? Valla, mən o... Aa, heç də yan-yana çıxmayıb ki, bu puzzle-dır da, sadəcə olaraq bu puzzle-lar da birləşməlidir o şəkillər, rəsimlər bir-birini tamamlamalıdır. Birləşməsə, söv, bədbəxt olur. Yox, bu sadəcə qarışıqdır da, sizin həyatınız çox qarışıqdır. Cövdət bəy. Bildiyin kimi. Yəni, dəhşət qarışıqdır. Bax, biri burada ayrı danışır, biri orada ayrı danışır. Cövdəti qısqanan nə qədər kişi var? Qadın demir ama, kişi. Çünki zəmanə artıq elə dəyişib ki, kişilərin kişilərin arxasıca danışdıqları, onların o nəzəri gözü, üf! Allah yəni onlarından səni qorusun. Olur. Samir, bu nə cür bir şeydir? Heç nə birləşmədi, heç bir rəsim birləşmədi, yoxsa mənim gözümdən qaçır. Heç nə ev yoxdur da. Nə çıxdı, çıxdı da ev yoxdur. Ev yox, heç nə. Qarışıq çıxdım, qarışıq çıxdım. Yaxşı, ben Samirə də baxım. Samir, Samir amına yaxşı baxar, heç sən. Samir. Aysan. Satırlar da, o iqra kimidir də. Bunları mən xüsusi düzəltdirmişəm, əzizim. Doğrudan? Və bu sualı mənə İnstagramda verən çox tamaşaçı var. Qurban olum sizə, elə mesajlar yazırsınız ki, məni gülmək bürüyür, yəni harada olurum olum səsini gülürəm o mesajlara. Mən yazdılar ki, Zümrüt xanım, bizim falımıza bax, onu heç kimə deməyəcəyim ki, siz bizə fala baxmısınız. Mən fala baxan deyiləm. Və heç bir falı da, kartı da təbliğ eləmirəm. Fala baxan deyilsə, olaraq meyli var. Meylim də yoxdur. Əksinə mən xoşum ki, falımı baxsınlar. Sevirəm elə şeyləri. Bu sadəcə olaraq məzəli bir ara söz, sultanla elə. Bir ara yaşlı arvadlar deyirdilər, fala getmə faldan da qalmır. Fala baxma faldan da qalmır. Bu ne demək? Get də. Söz ki, get də deyil. Bax da özündə. Ay, Samir. Samir, bu nə nəzərdir, bu nə gözdür sənin üzərində, Samir. O bütün falçıların eyni cümləsi. Sənin həyatında bir nəfər var. Həyatında bir nəfər var. Amın həyatında bir nəfər var. Baxaq görək. Ay Allah, ay, burada ürək birləşir, amma bu başqa iki ürəkdir. Başqa ürəkdir. Başqa ürəklə, aha, bu nədir? Başqa-başqa ürəklə. Niyə bu da birləşir, nə var ya? Birləşmir mi? Ha, birləşir. Ay, əsr bugünkü imicivə uyğun, siqar. Ya, ya, bu buraydı. Bu da bura. O oradır, amma bu da bugünkü buradır. Siqar. Götürürsən damağıva, ürəyindəki iki ürək, daha bilməm o bir ürək kimi aiddir. Ürəyində iki qəlb, iki eşq, iki duyğu var. Dünən gecə yarın namə. Kimsə sənə dünən gecə namə yazıb. Yaşın da. Ay Samir, Aycan. İlk baxışdan tanımadığımız insanlar var da, hı-hı, adamlar var ki, öyrəşdir. Məsələn, Cövdət deyə bilir ki, mən dünyadan yaxşı adamıyam da, məsələn. Yəni, sən yemə madınında. Sən yaxşı adam olmasan da, səndən ziyan da gəlməz. Hələ. Cövdət məndən getmir, ümumiyyətlə ətrafımızın... Yo, özün haqqında danışın, ona görə. Yaxın bildiyimiz dostlarımız var ki, ürəyimizi də verir ya olaraq, aha, verərik bəli də. Bəli. Amma, nə bilmək, çox qısa bir müddətdən sonra baxırsan ki, mən nə qədər səhv tanımışam bu adamları. Dost anlamı qalmayıb. Yəni, o qədər mənim ağladığım insanlar olub o dost barədə. Yox, Zümrüt, mən sənə deyim, çox ağlamışam, mən əslində indi heç nəyə təəccüblənmirəm. Əvvəllər çox türklər demiş, hayal kırıqlığına uğruyurdum ki, bu niyə belə oldu, nətər oldu?
Amma insan oğlunun yapısı belədir ki, insan bilirsiniz də sözü ümumiyyətlə unudan deməkdir. Ərəbcədə insan sözünün mənası unutqandır. Yaxşı. Unut, hə, insan sözünün anlamı unudan deməkdir. İnsan unudandır. O insan. İnsan, unudan. İnsan sözünün mənası unudandır. Yaxşılıqdan da unudur. İnsan, yəni unudur, yaxşılıq və yaxşı pis. Çünki həyat o qədər qısadır ki, mən əslində indi zaman, bir dənə mən sizə bir dənə söz deyim. Tısbağa niyə görə çox yaşayır, deyə bilərsiniz? Çünki o qorunur, bütün niyə? Ətrafından qorunur, yox. Onun qoruyucu çəpəri var. Yox, elə deyil, elə deyil. Necədir, bəs sanmış? Tısbağa çünki heç vaxt həyatda heç nəyə tələsmir. Səbir etdin. Ay, yaxşı sən Allah, elə səbirlə yaşamaq olar. Yox, yox o belədir, onun yapısı odur, onun yapısı odur. Və tısbağa heç vaxt həyatda heç nəyə tələsmir, heç nə zaman məhfumunu qabaqlamağa çalışmır. Biz həmişə çalışırıq. Məsəl üçün, niyə görə səhər durduq, bu günləri belə işim var, ay Allah, mən eləyim, tez elə hep ancaq tələsmək, tələsmək. Nayına da tələsibsən, yəqin. Ancaq tələsmək, tələsmək, tələsmək. Hamamdan çıxıb sürçdik. Biz bir şeyin fərqinə varmırıq ki, nə qədər tələsirik, nə qədər tələsirik. Bizim bu hamısı ömrümüzdən gedirdi. Amma inandırım ki, əvvəllər mən deyim ki, o vaxtı da deyirdilər ki, 70 il, 90 il çox gəldi də, zaman çox gəldi. Amma indi, məsəl üçün, sənə sual versəm, məsəl, axtıram 30 yaşım var, 20 yaşım var və yaxud neçə yaşım var? 20. Lab 60 yaşında insana sual versən ki, 20-ci yaşım var. Bu 60 il nətər gəldi getdi. Göstərmirsən ama. Yəni, həyatda inan ki, tələsmək lazımdır. Ax, tələsirik. Axtalar sözü var, tələsən təndirə. Mən o qədər tələs gələm ki, inanım səni, mən yemək yiyəm, çay içəyəm, tələsə tələsə yiyirəm. Elə bilirəm ki, evdəyəm, axşamdır. Elə bilirəm ki, arazı tələsirəm. Ay, nə olub? Mamam deyir hərdən. Deyir, ay qız, nəfəs al. Deyirəm, ay, deyən, nərə tələsində yatmağa? Heç dəhnağın geridir. Yatmağa, yatıb durmaya da bilərsən, Allah uzaq eləsin, Allah gecindən versin. Oy Samir, sənə nəsə olub? Hərdən insanlar... Samirə verməyiblər. Hərdən insanlar deyir ki, biz belə, biz... Samirin bədəninə ruh girib. Ya, ruh girmir. Çıxardı ruhu. Özümü tapmışam. Əsrə deyib, o Allah. Pozitiv olun, pozitiv olun həyatda. Durdum pozitiv olun. Bəli. Həyatda ən gözəl şey... Pozitiv olun. Çox pozitiv olun. Deyir ki, çirkinə də gözəl deməyi bacarın. Çünki yaradan insanı bizim gözümüzə pis görsünlə bilir. Amma o çirkinlikdə də gözəlliyi axtarmaq hər insanın işi deyil. Məsələn, mən çirkinəm. Yox, sən kiminsə çirkin ola bilərsən. Məsələn, bax, deyir ki, kiməsə gülmək lazımdır. Çünki deyir, yaradanın rəsm əsərinə gülürsən sən. Sən niyə bu gündəsən? O artıq insan o ən böyük təkəbbürə girirsən. Məsələn, əvvəl sənə gülürdüm. Hə, bir görürsən. Hə, əvvəl mən deyirdim ki, Samir Piriyev hansı Samir? Ayı Samir. Elə bildim ki, sən ancaq ayı formasında görə bilərəm. Köküydün o vaxt. O vaxt köküydün. Ayı oxşayırdın. Ayı idi, nəsə. Biraz Zülfiyə də oxşayırdın. Zülfi də tam. Ayıdı. Amma sən dəyişmişsən. Zülfi əvvəl arıq olur. Hə, çox. Doğrudan. Amma mən səni kök tanımışam. Cövdət, səndən bir şey rica eləyə bilərəm. Olur, mən bu yerdən qaldırdam. Sən bu qoca xalanı qaldır yerdən. Bugün şov məkanında, özün bilirsən ki, biz X magazində artıq tanıdıq, tanımadığımız adam qalmadı. İçlərini gördük, səmimiyyətlərini gördük, hər kəsi bilirik. Və əmin ol ki, elə şov məkanının, demək olar ki, çox deməyəcəm də, bir 40% insanlar var ki, Sami Privin adı gəndə ağızdan əyirlər. O normaldır. Problem də var. Səbəbini tapa bilmirəm. Mənə səbəb axtarıramda. Varsa o səbəb mənə nə məziyyət çəkməyim bu qədər. Səbəb odur ki, bəlkə mən onlar üçün soyuq insan görsənirəm. Qaynayıb qarışmıram. Yox, sən qaynayıb qarışansan axı. Yox, səninlə, yaxın bildiyim insanlarla. Mən sofqalara getmirəm və yaxud hansısa bir çox məclislərdə olmuram. Ona görə yox ki, mən yekixanayım. Bəlkə məndən dünyada ikin də sadə insan var, onun biri özümə. Dünya görüşü, təfəkkür, yəni eynilik məni bezdirir. Başa düşürsən, eynilik münasibət. Bir də bilirsən də, son zamanların ən aktual mövzusu nədir? Rusiyadakı toylar. Əvvəl heç bu qədər fikir verən yox idi bu Rusiyadakı toylara. Yaxşı ki, deyirəm, bəzi müğənnilərimiz Rusiyaya yolu açdılar, gediş-gəliş düzəldi. İndi hamı can atır ki, Rusiyaya, nə bilim, o tərəflərə bir toya çıxsın. Və onu artıq
özlərinə çox böyük bir uğur hesab edirlər. Filankəs, aa filankəs Moskvanın bütün toylarını aparır. Mən bir dənə söz deyim, mən əslində fikirləşmirəm ki, özüm tərəfindən bu belədir. Yenə niyə görə? Çünki mən ona bir belə deyək, gəlir mənbəyidir. Bizə pul nə üçün lazımdır? Həyatımızda bəlli bir işləri qurmaq üçün, yəni acından ölməyək. Yəni başımızın üstündə damımız olsun. Mən də hamının ailəsi yəni, var, ailəsinə baxır. Mən çox belə ruslar demiş, rastqoşa qaçan adam deyiləm. Və mən öz tələbatım müqabilində tələbətim nəyədir? Çünki sonuçda yatacağımız yer bu boydadır. Bahalısan? Necə? Bahalısan? Nə barədə? Yəni, toy qiymətin bahalıdır hamıda, yoxsa elə normaldır? Mən sənə bir dənə söz deyim, ona mütləq bax, baxmamısansa. Mütləq bax, xahiş edirəm. Onlar deyəcəm, pahalı barəsində. Ruh bədəninə ruh girir, çıxandın ruhu, təcili. Baxmışsan şey, Mandara filosofu var, türk filmi. Hə, baxmışam. Orada filosof olur, deyir ki, para dediyin yalnız dijital rəqamdan başqa bir şey deyil. Yəni, hani deyir, onu qoxlayıb öpə bilirsənmi, onu başının altına qoyub yata bilirsənmi? Yəni, bəlli bir suma. Yəni, valla, inan ki, yeganə bir şeydir ki, pul, pul vahidi. Onu Tanrı yaratmayıb, onu insan yaradıb. Bəs eşki? Eşki Tanrı yaradıb. Xətasız olmaz Adım eşk, eşk bas Adım eşk, eşk bas Adım eşk, eşk bas Adım eşk, eşk bas Keep it.
əməllərini düzəltməlisən. Bismillahirrahmanirrahim. Mən bu gün sabah 40 yaşım olacaq. Cümlələrə bax. Maçı quci. Maçı quci. Ay canım gözüm, gəl gülüm səsin üzüm. Mənə sarı gəldin, yolalar ələr düzüm. Gəl gəl ay canım gözüm, gəl gülüm səsin üzüm. Mənə sarı gəldin. Sən əməllərini düzəltməlisən. Mən bu gün sabah 40 yaşım olacaq. Cümlələrə bax. Maçı quci. Maçı quci. Ay canım gözüm, gəl gülüm səsin üzüm. Mənə sarı gəldin, yolalar ələr düzüm. Gəl gəl ay canım gözüm, gəl gülüm səsin üzüm. Mənə sarı gəldin. Sevgi vardı dalgalara.
gözlərim. Özlədim o yarı, çəkdim intizar. Yolda qaldı gözlərim. Bircə sevgi vardı, dalğalar apardı. Yolda qaldı gözlərim. Özlədim o yarı, çəkdim intizar. Yolda qaldı gözlərim. Dalğalar apardı. Dalğalar söz apara bilməz, çəkər. Söz yerinə çəkər. Dalğa TV-də bizi izləyənlərin gözləri heç vaxt yolda qalmır. Heç vaxt. Ona görə ki, niyə görə? Nə gəlir? Nə gəlir? Gəlmir. Gəlmir. Lazımdır. Gəlib artıq. Qonaqlarım gəlib. İndi baxanlar 100% deyir ki, niyə görə ki, qonaqlandı bu bugün? Düşünülmüş addım idi. Yox, mən sənə deyim ki, bugün belə lazım idi. Əziz psixoloqum. Yox, bugün belə lazım idi. Əziz filosofum. Ay can. Bugün belə lazım idi. Hə? Çünki yəni energetika o gələn adamın energetikası bizi çəkməyəcəkdi özünə. Çünki dedim ki, dedim ay Allah, nə olaydı? Gedim orada heç kim olmasın. Ancaq tək olub bir dənə də aktyor olsun. Nə danışırsan? O impulsları nətəri evrən, yox, kainata buraxdımsa, o da burax mənim özümə qayıt. Amma mən sənə bir dənə nə olar ki, mənim də yerimə bir-iki dənə impuls var. Ola burax da kainata mənə qayıtsın. Yox, ona görə sən əməllərini düzəltməlisən. Hansı əməllərimi düzəltməliyəm? Hansı əməllərimi? Zarafat edirəm, can. Bayaq söhbət getdi ya, o toylar, moylar, nə bilim, kimsə harasa getmək, bir-birini belə elə. İnan ki, bax, bax burada deyirəm və tamaşaçılara da deyirəm. Deyəsiniz ki, yenə filosofluq edəcək, eləmirəm. Sadəcə olaraq ben, mövcud olan şeylərdir. İnan ki, Zümrüt, insan əgər əməllərini, o energetikasını, çakralarını təmiz saxlasa, o şərt deyil ki, o ruzu dalınca qaçsın. Mən onu təmiz saxlayıram. Vallam. Mən bütün energetikam təmizdir. Hər səhər evdən çıxanda o işə gələn yollara... Sən nədən şikayət edirsən? Şikayət edəmirəm. Sən şükür Allah, bax. Tüm yolu evrənə o qədər yaxşı belə impulslar saçıram ki... Mən sənə bir dənə söz deyim. Hətta polislərin üzünə gülürəm. Hər izayılar görəm dizlərinə gülürəm. Mən səhər duranda bir sənə inirəm çox vaxt. Allah Zeynəb xanıma canlı sağlığı versin, Zeynəb Xanlarova. Onun mahnısını qoyuram. Dünyanın xoşbəxti mənəm dünyada. Özüm özümə pozitiv verirəm və ətrafımdakılara da həmişə çalışıram ki... Bəs necə eləyək ki, ətrafdakılar axı o pozitiv enerjini bizə başqa cür qaytaran insanlarla məcbur gördüyün adamlar... Mən sənə bir dən, bax, çünki Tanrı heç bir şey güdmədən bizə hər şeyi bəxş edib. Biz də biz düz, əstəğfurullah, biz Tanrı deyik, sadəcə olaraq biz də həmişə nə isə görürük, çünki sən nəyi ötürürsənsə o sənə qayıdacaq. İnan mənim səmimiyyətimi, bu həyatdır və bu... Mənim nə çox nə azı, mənə bilməm, neçə yaş verirsiniz, mənim bugün sabah 40 yaşım olacaq. Mənim hə, qoca qarı talına gəlsin. Çox müdrikləşirsən, hə? Amma Allahın da olsun, mən özümü bu 22 yaşında necə hiss edirəmsə, elə də. Doğru, mən diləyəm. Çünki Londonda deyir ki, alimlər aparıblar təcrübə ki, laboratoriya, insan yaşı onun yaşı ilə ölçülmür, onun fiziyoloji durumu ilə ölçülür. Ona görə də, bax, mən adam tanıyıram ki, 95 yaşı var, hər səhər Mərmərə dənizində, İstanbulda. 10 kilometr qaçır, sonra da gəlir yaz, yay, qış, Mərmərə dənizində kəllə vurur, üzür, sonra da çıxır. Adamın 95 yaşı var. Ruhu, deyir, mənim ruhum 30 yaşındadır. Bax, elə o insan da düşünərək, bu adam hər səhər evdən çıxır və hər səhər də evdən çıxanda elə qulaq asır ki, dünyanın xoşbəxti. Bir də, bax. Dünyanın xoşbəxti mənəm bax bugün. Bax, mən bir dənə söz deyim. Bir də ki, bax, bir Allah şahiddir ki, heç vaxt paxıllıq eləmə, xayınlıq eləmə. Çünki insan yaranışdan, doğulan günündən, ölənə qədər onun ruzu, krantı ona nə qədər lazımdır, o gələcək. Qaçmaqla, qovmaqla deyil. Eşitdin, Cövdət. İnsanın əməlləri onun həyatında olan işıq göstəricisidir, mayakıdır. Sənin əməllərin nə gözə gözəl olsa, mərdim azarlıq eləməsən, insanlara pisliyə eləməsən, insanların yolunu kəsməsən. Mən eləmirəm, mənə qarşı eləyirlər, bəs onun eyniyim. Mənə qarşı eləyirlər. Sən eləmə, sən sadəcə burax. Və burax öz əməli, sən inan ki, bax, pisliyə yaxşılıqla cavab ver,
çalış ki utandır. Xeyir yoxdur qurban olum. Sən yaxşılıq ona cavab versən, o elədin yaxşılıq deyil sənin üzrünə. Yox, demirəm, məcbur deyilsən yaxşılıq. Heç olmasa pislik eləmə. Yox, pislik yox. Çünki pislik eləyəndə bax insan sənin o vaxt qocalır. İnsan o vaxt qocalır ki burada kin kudurətlə yaşayır. Bəli. Sinəsində, fitrətində. Bəli. O gözlərindən hiss olunur bəzi adamların. Sən o kin kudurətlə yaşama. Həsədlə yaşama. Deyə bax. Yaxşılıq düşünən hər zaman da yaxşı olmasını istəyən insan. Xarici görünüş sənə bəs eləmir də. Nə mənada? Yəni ki, xarizman var, yaraşıqlığın var. Amma bugün bir aktyor üçün bu göstərici deyil. Yox, bir yerə qədər lazımdır. Yəni, bir yerə qədər kömək eləyə bilərsən. Sən bir şey deyim, bax, sizin bu dövrün aktyorları içərisində təktük aktyorlar var. Məsələn, bax, Cövdətdir, Yasindir, Tural Əhməddir. Bilməm, nə dərəcədə münasibətim var onlarla ya yox. Amma bax, mənim belə doğrudan da dünya standartlarına çıxarılası. O gün də mənə müsahibə verəndə soruşmuşlar, dedim. Yəni, adlarını çəkdim ki, bu insanlar doğrudan da, yəni, üzə çıxarılası aktyorlardır da. Xarici görünüşləri super. İnşallah ki, təkliflər gələr. Amma nəyə lazımdır ki, bu xarici görünüş? Əgər təklif əyri sifətlərə gedirsə, əgər təklif bugün kimsə güldürməyə bacaranlara gedirsə. Biz bu yaxınlarda bir film çəkdik, kino. Biraz yayılmadı, büdcəsi biraz aşağıdır, reklamı pul ayırmayıblar. Yəni, mənim şimdi edəyəndə o marketingin işi idi. Biz orada elə bu haqda danışdıq ki, yəni elə bizim... Üç qəhrəman idi. Əli bəy idi biri, biri mən idim, bir də Türkiyə idi. Biz üçümüz rejissor, senarist və aktor rolunu oynayırdıq. Üç dost idik. Üç nəfərdən ibarət film, nə maraqlı? Kino çəkmək istəyirdi, amma ancaq komediyaya pul verirdilər deyə. Yəni, ciddi kino. Nəsə də orada bir tragik komediya. Tragik komediya idi o film. Tragik komediya. O film tutmadı. Tutmadı, amma bizim camiyə tərəfindən çox bəyənildi. Mən necə baxmamışam o filmi? Mən yedə və tələmədiniz. İşıqlandırardıq da, niyə elə eləyirsiniz ki? Nə bilim. Niyə bugün aktorlar heç PR eləyəndə, aktorlar özləri PR eləyir də? Və bugün bilicliklər də var, ha. Film çəkənlər elə adamları çəkirlər ki, çox vaxt. Bilirlər ki, o adam özü onsuz da, yəni reklamın onun boynundadır. O çəkilibsə, onsuz da reklam olacaq. Yox, Zümrüz, mən inanmıyam səmimiyyətimə. Bu da bir dönəmdir, bu keçəcək, bu keçiddir. Bu keçəcək və inanın ki, səmimiyyətimə, o mütləq, biz hərdən Nicatla söhbət edirik, deyirik ki, biz o epoxanı yaratmalıyıq. Çünki zamanında o epoxanı yaradan, onlar da bizim kimi insanlar olur. Bunu biz özümüz yaratmalıyıq, bunu heç kim yaratmamalıdır. Yəni, çünki mən isə bir də, siz çəkin, siz özünüzü inandıra bilirsinizsə, inan ki, yəni, cəmiyyətdə də sizin kimi düşünən insanlar var. Yəni, hər kəs, ümumiyyətlə, Allah Mirzə Ələkbər Sabirə rəhmət eləsin. Mirzə Ələkbər Sabirə, ümumiyyətlə, satira, çox qəribə bir, mən biraz azdan çoxdan oxuyuram, anlayışım var. Yəni, satiraltı insanlara nəyisə çatdırmaq, bu satiranın anlamı budur da, yumoristik satira var. Hansı ki, onlar zaman məkan məhvumu, onu insanlara zamanın, hər zamanda, indi insanlar pul verib ki, oxusunlar, örgənsinlər, mariflənsinlər. İnanın ki, onların savadı olanda, onların təfəkkürü olanda, onlar satiranı da anlayacaqlar, tragikomediyanı da anlayacaqlar və reyif. Ona görə, bax, budur faciə. Biz bugünkü gündə, məsəl üçün, mənə uşaq deyir ki, məsəl üçün, əvvələ istəmirlər, çünki onları, mən yenə də təşəkkür edirəm həyat yoldaşıma ki, onları elə tərbiyə edir ki, mən uşaqlarımı üzrün görmürəm. Bahalı telefon, bahalı nə bilim, oxu. Düzdür. Olmaz, oxumaq lazımdır. Və ona biz yox deyə bilirik. Mən əminəm ki, Cövdət... Bəli, mənim imkanım çatır, məsəl üçün, mən bunu ala bilərəm ona. Amma deyirəm ki, yox, qızım, oğlum, mənim imkanım yoxdur. O yox sözünü bilməlidir. O fikrini yönə... Çünki bilirsiniz necədir? Çox qruzic eləmək də olmaz, yükləmək də olmaz. Onsuz da yüklüdürlər. Onsuz da yüklüdürlər, onsuz da yüklüdürlər. Mən inanım ki, sizə zaman-zamandan o qədər texnologiya inkişaf elədikcə artıq insanların beyni, xüsusən mən cavanlarımıza ürəyim ağır. Məsələn, mən bugünkü gündə üzr istəyirəm. O vaxtı bizim dövrümüzdə mental arifimetika yox idi. Məsələn, bugünkü gündə, məsəl üçün, mənim Fərəh ikinci sinifdə oxuyur, artıq mental milyonlara hesablayır. Və 3-4 saniyədə, yəni gör, artıq inkişaf nə qədər gedibsə, indiki qızıl beynlər əsri gəlir. Başa düşürsən, insan beynində neyronlar inkişaf eləyir, yəni o hüceyrələ, o görə ancaq dünyanın, kainatın qurtuluşu
gələcək nəsillərimizdə. Onlara görə, ona görə də onların təməlləri möhkəm olmalıdır. Onlar nə qədər sosial şəbəkədə olacaqlar, bir o qədər də yüngül, yəni düşüncəli olacaqlar. O, mən sənə bir söz deyim, o qaçılmaz bir faktordur. O mütləq şəkildə o zaman məhfumunun bir şeyidir. Zamanımızın biz yönəldirik, ay Samir. Yox, mən sənə, nə qədər zaman da olsa, o zaman bizi yönəldi, baxdıq, başqa şeylərə yönəldi. Mən sənə bir dənə söz, baxır, insanlar ondan necə istifadə eləyir? Sosial şəbəkələrdən. Bizdə çox pis istifadə eləyirlər. Yox, bizdə, onu, mən bütün kütlənin hamısını ona şamil eləmirəm. Var ki, yəni, doğru görmətdir. Hamı ki, Instagram bağlansa, bilirsən, nə qədər insanlar məhv olar. Niyə məhv olar? Mən sənə bir dənə söz deyim. Xoşbəxt olar insanlar. Məhv olan bizim günləri deyil. Zümrüt, onlar bir dənə söz deyil. Zümrüt, pul qazanır. Oradan pul qazananlar, aktor olanlar, nə bilim, aparıcılığa başlayanlar, müğənniciklər, fotoqraflar, modellər, aktyorlar, gör nə qədər adam batar. Mən sənə bir dənə söz deyim. Həmişə cəmiyyətin önündə gedən onun ziyalıları olur. Sən inanırsan ki, bugünkü gündə hansısa ziyalı dediyimiz insan, o baxış sayı çox olan insanları onu dinləyə bilər, dinləyə və o təfəkkürdə olan insanlar, inanın mənim səmiyyətimi, bu bir keçid dövrüdür. Siz mənə inanın və insanlar bezəcək. Samir, mən sənə inanıram. Yenə də deyirəm, ağıllı insanlar öndə olacaq, təfəkkürü, biliyi olan insanlar, onlar idarə edəcəklər. İkinci biznesi də olmayan insanlar da nəyə necəklər? O aznamda yetinməyə, yəni həyata bu tavoy, bilirsən necədir, qurban. Var ikinci bir biznesin? Yox. Bir iş yerin yoxdur başqa. Ancaq aktorluqla məşğulsan. Filmdə serial bitdi mən bilən. Bitdi. Serial bitdi, davam olacaq. Yox, yəni gələn proyektlər. Əslində çox ağır bir iş idi o. Hansı? İkinci dəfə Zaur canlandırmaq. Yox, mən belə deyim də, Zaur və Təhminə ümumiyyət əsəri serial əsəri deyil. Ay, sağ ol. Yəni, onu sən hər gün... Uzada bilməzsən. Yəni, bir Zaur uzatdıqca. Prototipini, bir Zaur obrazını... Sən hər gün tamaşaçıya monoton, yəni Zaur obrazım monoton. Sən bu belə görürdün əvvəldən? Mən, yox, mən əslində yəni bilirdim, yəni. Məncə razılaşdım, bəs getdim. Yenə də bir istək idi də. Bitəcək, yenə bilə-bilə bu işə başlamaq. Yox, Zaur obrazı ümumiyyətlə yəni bir kino obrazıdır da, yəni necə deyim, bir düşünən adamdır da, yəni o az danışan filan beş mekan. O bir serial prototipi ola bilməz yəni. Rejissorun öz beynində, təxəyyüründə yaratdığı bir obraz, bir fərddir. Cümlələrə bax. Maçı Quci. Maçı Quci. Mən sənə bir dənə söz deyim. Mütləq kim olursa olsun həyatda onun yumor hissi olmalıdır. Siz bilirsiniz də, Yaponiyada yumor hissi olmayan insanları dövlət vəzifəsində məmur ola bilməz. Mən də yumor hissi olmayan insan yaşaya bilməz məncə. Bir heç uzun ömürlü ola bilməz. Elə şey olar. Yumor hissi olması. Gülmək, yəni o aşırı gülmək yoxdur, o şit gülmək, onu demək. O gülmək daxilən o adrenalini insan mütləq yaşamalıdır. Dünən biz bir yerdəydik, orada uşaqlar, valideynlər hamı bərabər idi. Mən orada şəkil çəkdirmək istədilər valideynlər. Baxıram ki, valideynlərin də yanlarında hamısının həyat yoldaşları dayanıb da. Biraz böyle başqa cür baxdılar. Gördüm ki, kişilər mənə baxıb gülür, qadınlar belə deyanıb da, hamısı ciddi. Mən burada hər gələn qonaqlara axı sataşıram, söz atıram da, indi o zarafat tərəfi var. İki dəqiqənin içində necə söhbət qurduqsa, necə ünsiyyət qurduqsa xanımlarının. Bir də gördüm ki, hamı kollektiv şəkil çəkdirmək istəyir. O deyir, olduğun kimi görün, göründüyün kimi. Göründüyün kimi, ol, olduğun kimi görün. Cövdət, bizim mövzulağımız yarım çıx qaldı. Bir dənə bizim üçün mahnı oxuyasın. Əsən çox istəyərdim, mahnı oxuyasın. Amma mən onu ancaq təsir altına bilirsəm, nə vaxt sala bilərəm. O aktor öz həmkarları gələndə. Bildiyin, öz həmkarları gələndə düşəcək o bu havaya. Necə ki, Dilarə Kazımova gəldi və imtihan serialının aktorları qoymadılar o oxusun. Ancaq özləri oxudular, oynadılar. Oxudular, oynadılar. Başımı itirmişdim həmən gün. 20 nəfər. Başımı da oradan itirmişdim. Bugün 2 nəfərlə çox gözəl də bir efirimiz oldu. Çox təşəkkür edirəm sizə. Nayina xanım, burada deyilən hər şey zarafat yanaydı. Ayağımızın əzildiyinə inanırıq. Allah sizə şəfa versin. Tez sağalın, inşallah gələn verilişlərdə bir daha sizi qonaq dəvət edərik, gələrsiniz. Amma artıq Karaleva kimi gəlməyəcəyiz, sağ. Gələrsiniz, gənc aktrisalarımızı da dəvət edərik bura, başqa mövzulardan, başqa söhbətlərdən danışarıq. Təbrik edirik, çox gözəl bir mahnıdır, çox gözəldir, hitdi. Yaya məncə damğasını vuracaq, hansı ki bu yay, çox sevinirəm ki, müğənnilərimizin 99%-i yay mahnıları hazırlayıblar. Cövdət, sən yenə dəvət eləyəcəm. Gəl, inşallah təzə-təzə seriallar, təzə-təzə filmlər, inşallah ki, Cövdət kimi bizim aktorlarımızı gündəmə gətirəcək,
necə deyim, yəni onlara sponsor olacaq, onların oynadığı filmlərə pul tökəcək rejissorlar və yapım şirkətləri mütləqdir ki, tapılacaq bir gün. İnşallah. Hər aktyorlar gələndə bura biz üzümüzü tuturum imkanlı şəxslərə. Üzümü tuturam imkanlı şəxslərə buradan. Çox rica eləyirəm sizə. O qədər lazımsız layihələrə, o qədər lazımsız yerlərə pullar xərcləyirsiniz ki, yəni bizim bu cür dəyərlərimizi niyə itirək axı? Çox xahiş edirəm, pulları gətirin, tökün, yaxşı işlər yaradaq, yaxşı layihələr ortaya qoyaq, yaxşı filmlər çəkək, keyfiyyətli işlərimizlə biz də hansısa bir ölkəyə gedək, mükafat alaq gələk. Axı, niyə eləməyək bunları? Niyə eləməyək? Öz əlimizdədir. Üçüncü, dördüncü gözəllik salonunu açmayın, bir dənə film çəkin. Gəlin, sponsorluq edin, bir dənə film çəkin. Yəni, başqa daha nə deyim? Təşəkkür edirəm My Day Boutique-ə. Gözəl yay paltarlarınıza görə My Day Boutique sizi sevirəm. Dalga TV-də qalın, hər səhər saat 12 olan kimi gündüzləri bizə gəlin. Gel gel ay canımın gözüm, gel gülüm sesin üzüm, mənə sar.